biləcəm. Ötən il təkcə Cənub bölgəsindən xaricə 2000 tona yaxın çiyələk ixrac olunub. Bu il isə bu rəqəmin daha da artacağı proqnozlaşdırılır. İstehsalçılar daha çox sifarişləri Ərəb ölkələrindən alırlar. Bu məqsədlə bu ildən Cəlilabadda uzaq məsafələrə daşınması üçün dözümlü olan yeni çiyələk sortlarının becərilməsinə başlanılıb. Yeni çiyələk sortları İspaniya və ABŞ-dan gətirilib. Qış fəsli olmasına baxmayaraq, artıq kollardan ilk nübarlıq məhsul yığılaraq daxili bazarlarda satışa çıxarılıb. Lakin kütləvi dərmə aprel ayından başlanacaq. İxrac məqsədi ilə əkilmiş bu sahələrdəki məhsulların əsasən Birləşmiş Ərəb Əmirliklərinə, Qətər və Səudiyyə Ərəbistanına ixracı planlaşdırılır. Ötən il yerli fermerlərlə aparılmış danışıqlara görə əcnəbi məhsul idxalçılarının yaxın günlərdə bölgəyə səfəri gözlənilir. Artıq bu çeşidlər o bazarın hazırlıqlıdır. Ötən mövsüm Cəlilabadda xaricə 1770 tona yaxın çiyələk ixracı olunub. İxracın çoxalmasına şərait yaradan əsas amillərdən biri isə rayonda son illərdə ardıcıl olaraq yeni, sürətli soyutma anbarlarının tikilərək istifadəyə verilməsidir. Buna müvafiq olaraq ilbəil əkin sahələri də genişlənir. Görünüşü etibarı ilə, yəni bazarı müştəriləri cəlb edən sortların artırılması məqsədi ilə xarici ölkələrdən bu illəri bir neçə belə çiyələk sortu gətirilmiş və təxminən 20-25 hektar sahənin artırılması gözlənilir. Biz arzu eləyirik ki, bu birinci bu çiyələklər Azərbaycanda qurulsun və biz gedib bunu o qədər xaricdə axtarışına çıxmayaq. Hələ ki, Cəlilabadda çiyələyin qısa müddət ərzində ixrac edilməsi üçün 4 sürətli soyutma anbarları mövcuddur. Lakin dünya təcrübəsində məhsulun il boyu satışını təmin etmək üçün dondurucu anbarlardan da geniş istifadə edilir. Yerli fermerlər istehsalın ilbəil sürətlə artması fonunda bu tip texnologiyalar vasitəsilə də çiyələyin satışının həyata keçirilməsinin artıq zəruri olduğunu bildirdilər. Təyyar Nəsirli, Vüqar Qalibovlu, Orxan Şükür, Space, Cəlilabad. Və